Avropa İttifaqı ölkələri ətraf mühiti mühafizəsini yaxşılaşdırmaq üçün çoxdan gözlənilən planı təsdiqləyiblər. Qanun layihəsi aylardır Avropada fermerlərin kütləvi etirazlarına səbəb olurdu. Onlar yeni qanunun fermer təsərrüfatının iflası ilə nəticələnəcəyini hesab edirlər. Ötən ilin yayında təbiətin bərpa aktı adlanan qanun Avropa İttifaqına bir neçə üzv dövlətin etirazı ilə üzləşdi və bu qanun layihəsinin aylarla dalana dirənməsinə səbəb oldu. Avstriyanın planı nəhayət dəstəkləmək qərarı qanunun qəbuluna kömək etdi. Avropa İttifaqında ekosistemlərin, növlərin və yaşayış yerlərinin bərpasını hədəfləyən sənəd nəhayət 27 üzv dövlətdən 15-i tərəfindən lazımı dəstək aldıqdan sonra ətraf mühit nazirləri Lüksemburqda keçirilən iclasında qəbul edilib.